Tamstor marketin tam arxasında. Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Yolu çək. Marşrutdan düşdün, evdəsən. Qapıyacan yolu asfalt, Masazır qəsəbəsində ana yola maşınla cəmi 1 dəqiqəlik məsafədə yerləşən, yola ən yaxın və ən ucuz, ən keyfiyyətli evi sizlərə təqdim edirəm. Hörmətli izləyicilərimiz, burada satışda deməli 4 evimiz var. Öndəki evlərimiz 2 otaqdan, üzr istəyirəm, 4 otaqdan ibarətdir. Arxadakı evlərimiz isə 5 otaqdan ibarətdir. Qiymətlər eynidir. Kupçası var. Yəni tikiliş baxımından da inanmıram ki, Masazırda, nəinki Masazırda, Abşeron ərazisində bundan keyfiyyətli ikinci bir ev tapasınız. Nəyə görə? Şəxsi evlərdə heç belə tikiliş olmur, dəyərli izləyicilərimiz. Birinci mərtəbə monolit beton, mərtəbə arası monolit beton, evin dam hissəsi monolit beton. Yəni istəsəz damı sök, üçüncü mərtəbəni qaldır. Və evdə ən böyük üstünlük nədir? Ərazinin quru, rütubətsiz olmağı, eyni zamanda adam boyu hündürlüyündə böyük bir zirzəmisinin olmağıdır ki, rahat şəkildə keçib hərəkət etmək olur. Kanalizasiya mərkəzidir. Suyu, işığı, qazı daimidir. Qapıyacan yolu asfaltdır. Marşrut evin demək olar ki, tam önündən keçir. Evdən çıxan kimi 3-5 addımlıqdan sonra marketlərdir, əsas prospekt yoldur. Çox əlverişli, çox rahat bir ərazidə yerləşir. Dəyərli izləyicilərimiz, gəlin sizlərə keçək evimizin daxili ilə tanış edək. Və evdə giriş hissə, baxın bu hissə istipol, pləkanın lakı dolğusu qalıb vurulub veriləcək. Eyni zamanda qeyd edim ki, pləkan da monolit betonlu, üzəri taxta ilə üzlənib. Burada yerləşir evimizin qonaq otağı. Çox gözəl, kvadrat, geniş ölçüdə bir qonaq otağı var. Tavan spotlarla bəzədilib. Evdə işıq yandırmağa ehtiyac yoxdur. Dörd bir tərəfdən evə günəş işığı düşür. Eyni zamanda qeyd edim ki, bütövlükdə evimiz istipoldur. Baxın, pləkanın altı da monolit betondur. Eyni zamanda kollektor sistemi burada yığılıb. Yəni tikilişə konkret olaraq söz ola bilməz. Yəni tikilişdən anlayışı olmayan adam da gəlsə, bilməsə, heç ustası yoxdur məsəl üçün. Gəlsin, gözə yarı evə baxsa biləcək ki, yəni bu hansı keyfiyyətdə, hansı tikilişdə olan evlərdəndir. Burada sanuzeldir. Sanuzelin tavanı vurulacaq qiymətin daxilində tam hazır vəziyyətdə. Dəyərli izləyicilərimiz, qiymət 125 min manatdır. 4 evin 4-ü də 125 min manatdır. Arxadakı 5 otaqlar da eyni qiymətdir və endirim olacaq. Qalxaq ikinci mərtəbəyə. Dəyərli izləyicilərimiz, gəlin bax sizə dediyim evin dam hissəsinin monolit beton olmağı. Buradan göstər. Baxın, monolit betondur. Dam hissəsi də monolit betondur. Buranın tavanı tamamlanacaq. Burada eyni qaydada yataq otaqlarıdır. Çox gözəl, işıqlı bir evdir, əla evdir. 125 min manata bundan yaxşısını tapmazsınız. Bura növbəti otağımız. 4 otaq, 5 otaq 125 min manata sənəd kupçadır. Real alıcıya da, yəni real endirim olacaq. Bütün otaqları genişdir. Burada belə gizlin şkafı üçün yer saxlanılıb. Hörmətli izləyicilərimiz, bir daha da qeyd edirəm. Masazır qəsəbəsi Tamstor marketin arxasında əsas prospekt yolu çox yaxın yerdə yerləşir. Zəng edib yenə də məlumat ala bilərsiniz. Sağ olun.